Son günlər müraciətlərin artması və növbələrin əldə edilməsində yaranan sıxlıq asan imza ilə bağlı elektron xidmətdən istifadəni zərur edir. Dövlət Vergi Xidməti vergi ödəyicilərinin nəzərinə çatdırır ki, onlar mərkəzlərə gəlmədən özləri birbaşa internet üzərindən asan imza sertifikatlarının onlayn əldə olunması üçün asan xidmət mərkəzlərinə elektron qaydada müraciət edə bilərlər. Bu ilin oktyabr ayından etibarən Asan imza sertifikatlarının elektron formada əldə olunması xidməti istifadəyə verilmişdir. Belə ki, bu xidmətdən istifadə etmək istəyən şəxslər, burada ilkin olaraq asan imza sertifikatını əldə etmək istəyənlər və mövcud asan imza sertifikatında istifadə müddəti bitənlər istisna olmaqla, digər şəxslər elektron formada müraciət edib asan imza sertifikatını əldə edə bilərlər. Bu xidmət iki istiqamətə bölünür. Birinci istiqamət, hazır ki, asan imza xidmətində istifadə müddəti bitmək üzrə olanlar elektron formada müraciət edib müddət uzada bilərlər. İkinci istiqamət isə mövcud asan imza, şəxsi tipli asan imza sertifikatı əsasında yeni dövlət və ya biznes tipli asan imza sertifikatının əldə edilməsidir. Hazır ki, asan imza sertifikatında istifadə müddəti bitməyə 30 gün qalmış istifadəçilər e-taxes.gov.az internet vergi dairəsi portalına daxil olub, sertifikatın müddətinin uzadılması ilə bağlı müraciət edə bilərlər. 30 günlük müddət bitdikdən sonra, yəni sertifikatın istifadə müddəti bitdikdən sonra növbəti 30 gün ərzində istifadəçi mobil operatora müraciət edib asan imza nömrəsini yeniləməlidir və bundan sonra asan imza sertifikatından istifadə edə bilər. Eyni zamanda mövcud şəxsi tipli asan imza sertifikatı ilə digər vergi ödəyicilərinə məxsus və yaxud da şəxsin öz sahibkarlıq fəaliyyəti ilə məşğul olması üçün iş tipli və yaxud da dövlət və ya bələdiyyə tipli sertifikatın alınması üçün qeyd etdiyim portal vasitəsilə müraciət etmək mümkündür. Vergi ödəyicilərinə Dövlət Vergi Xidmətinin təqdim etdiyi elektron xidmətlərdən yararlanmaq tövsiyə olunur. Bu, həm vergi orqanlarının işi, həm də vergi ödəyicilərinin təhlükəsizliyi və rahatlığı üçün faydalıdır.